Karantin qaydaları yumşaldılan kimi şagirdlərlə görüşə getdilər. Müxtəlif bölgələrdə fəaliyyət göstərən bir qrup müəllim virtual məktəbə və onlayn dərslərə qoşula bilməyən şagirdlərinə dəstək olublar. Onlar hərəkət məhdudiyyəti götürülən kimi həmin şagirdlərin olduğu ünvanlara yollanıblar. Şəkinin Qoxmuq kənd orta məktəbinin direktoru, ibtidai sinif müəllimi Kəmalə Həsənova və Göyçayda yaşayan Ucarın Təzəşilyan kənd orta məktəbində Azərbaycan dili və ədəbiyyat müəllimi işləyən Aynur İbrahimova da bu təşəbbüsə ilk qoşulanlardandır. Təhsil Nazirliyinin əzindəki İnsan Resursları Mərkəzinin üzvü olan bu müəllimlərin təşəbbüsünə qısa müddətdə ölkənin bir çox bölgələrindən dəstək gəlib. Biz bir neçə müəllim bir araya gəldik. Karantin məhdudiyyətləri götürülən kimi darıxdığımız, mənəvi ehtiyac duyduğumuz şagirdlərin görüşünə getdik. Virtual, onlayn dərslərə qoşula bilməyən uşaqlara test tapşırıqları ilə yanaşı kitablar da hədiyə etdik. Bizim bu çağrışımıza Respublikanın hər yerində şagirdləri üçün darıxmış müəllimlər də qısa zaman ərzində qoşuldular. Müxtəlif bölgələrdə Ucqar kənd məktəblərində müəllim kimi fəaliyyət göstərib, bu məktəbin şagirdləri onlayn dərslərə qoşula bilmirdi. Bakı, Cəlilabad, Astara, Lənkəran, Ucar, Göyçay, Ağcabədi, burada fəaliyyət göstərən müəllimlər bir araya gələrək belə bir qərara gəldik ki, karantin rejiminin ləğv olunduğu bəzi rayonlarda biz öz şagirdlərimizə dəstək olaq. Müəllimlər şagirdlərin təhsil olan həvəslərini daha da artırmaq üçün onlara müxtəlif dərs vəsaitləri də hədiyə ediblər. Bizdən əlaqə saxlayarkən məktub yazaraq istədikləri rəngli boyalar var idi, karandaşlar var idi və kitablar var idi. Biz onları əldə edərək həmin şagirdlərimizin evinə yollandıq bir-bir və onların qapılarını döyərək onlara bir sürpriz etmiş olduq. Özümüzlə gətirdiyimiz test nümunələri, bədii kitablar, hədiyələri şagirdlərimizə təqdim etdik. Bu, həmin müəllimlərin ilk belə addımı deyil. Onlar karantin dövründə tibbi maska tikib paylamaq və az təminatlı ailələrdən olan şagirdlərinə yardım aparmaqları ilə də tanınıblar.